Rüstəmzadə Emi 1991-ci ildə fevralın 23-də anadan olub. 12 nömrəli məktəbi qutarıb. Məktəb qutarandan sonra qəzet köşkündə işləyib, sonra qaz dairəsinə işə girdi. Sentyabrın 22-sində də könüllü olaraq getdi. Gedəndə siftə Tərtərə getdi, sonra Tərtərdən də Ağdamda oldu. Oktyabrın 15-i danışdı, dedi hər şey yaxşıdır, mama yaxşıyam. Allah qoysa Şuşaya kimi gedəcəm, qismət Allahdan. Ondan sonra Emindən xəbər olmadı. Sonra oktyabrın 15-i şəhid olub, noyabrın 12-si bilmiş ki, şəhid oldu Emin. İki uşağı var. Hala kəsildi. Ondan sonra xəbər olmadı. Çox mərifətli, tərbiyəli uşaq, bütün hamının hörmətini qazanan mərifətli uşaq sağollaşdı, getdi. Dostları gəlmişdi, uşaqlar gəldi yanına. Hamısı tərifli, çox mərifətli, qanacaqlı, hər şey, döyüş yoldaşları gəlmişdi. Özünü deyir, atırdı hər yerə ki, döyüşücüm axıra kimi. İki dənə medalı var. İki tənə qız var, biri 1 yaş, 5 aylıq, biri 5 yaş. Onun o qədər xatirələri var, danışsam gecə gündüz. Tanımaz. Çox arzuları var idi. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı versin. İş yoldaşları gəlir. Döyüş yoldaşları gəlir, şəhidlərə də gəlirlər, evə də gəlirlər. Mingəçevirdən gəlmişdi, Ucardan, Yevlaqdan, Göyçaydan, Zərdabdan iş yoldaşları gəlir. İş yadımdan çıxır ki. Rüstəmzadə Mehriban şəhid, Rüstəmzadə Emin yoldaşı. Emin çox ailəcanlı bir insan idi, sözün həqiqi mənasında. Mənə hamıdan əziz idi, atamdan, anamdan. Mən Emini itirəndə mənə dedilər ki, yoldaşı idimizin. Deyirəm, yox, anamı, atamı itirmişəm mən. Elə bir istəkli olmuşuq, elə bir-birimizə bağlı olmuşuq. İtifaq məni tək buraxmırdı. Mən adı anam girəcək gəzməyə gidəndə mənlə bir bərabər qalırdı, gedirdi çox. Hər yerə bir gedib, bir gəlmişik. Bir-birimizə çox bağlı olmuşuq, yəni bu. Bağcadan tutmuş böyük kimi hamı bilir. Sadə insan idi, çox sadə idi. Yemin haqqında olan şeylər danışıram. Deyərsiniz ki, həyatda belə bir insan yaşayırmış bu zamanədə. Şəkil çəkilmək xoşdan da öyle idi, şəkillər azdı. Mən tutub bir-iki tane şəkillərini çəkmişdim. Orada müharibə vaxtı hər gündə zəng gəlirdi, telefon keçən kimi zəng gəlirdi. Ən axırıncı söz oldu ki, uşaqlar mənə ağzımı öpərsən. Balaca qızı az gördü, çox az gördü, 3 aylıq idi. Balaca qızın adı Özür qoyub, İnci. Bizim öz ailəmiz Emin adında birləşmişik baş hərflərlə. Mən öz adım Mehriban, Emin, İnci, Nuray. Bir ailə Emin adında birləşib. Getməmişdən qabaq. İşdən gəlmişdi, yorğun idi, biraz uzandı. Sonra zəh gəldi, dedi ki, sonra gedərəm. Dedim, yemək yiyib, birdən gec olar. Dedi, yaxşı, yemək yiyib, gedərəm. Polislər gəldi, dedilər ki, bəs bir saatin içərisində bayramat olmazsam. Dedi, gedirəm. Getdi, təzdən qayıtdı ki, bəs paltararımı yıx. Mən gedin, heç bilmirdim ki, hala gedirəm, niyə gedir. Gedəndə darıca su attım. Baxıb güldü, ən son görməyim oldu. İndi tez-tez yuxuda görürəm. Demək olar, hər gün görürəm, gündəli həyat kimi gəlir evində, yemək yiyir, gəzir, uşaqlarla vaxt keçirdir. Nuray çox bağlıydı Nurayla. Uşaqlar heç nədən əsir eləməzdir, ən çox da böyük qızı atasına çox bağlıydı. Bir vaxt keçirdirdilər həmişə. Emin əslində bir gün zəng eləməyəndə evdə. Emin deyirdi ki, işdən gəlirəm. Çıxıb pəncərədən onun yolunu gözləyirdim, yay-qış fərqi yox idi, gəlməyini gözləyirdim. Birində 5 polisə işə qoydu atası. Orada da zəng mümkündür, axı bir dəfə zəng elirlər. Dedim, ay, belə iş olmaz, mən elə bilirəm, sən harası xaricə getmirsən. Ondan sonra çıxdı işdən, hər gün zəng elirdi.
Her yere bir gidip bir gelmişim. Müharibədə 25 gün zəng eləmədi. Yani o günlər mən necə keçirdim bir Allah bilir. Axır gördüm zəng gəlmir, müharibə də qutardı, hamı sevinir. Sırf ürəkdən Allah'a dua elədim ki, şəhid isə şəhid, xəbəri gəlsin. Diridirsə desinlər, Emin sağdır, gəlmə. Yuxuda deyirlər ki, Emin şəhid olub. Həmin gün axşam atası mənə dedi ki, Emin şəhid olub. Ən çox sevdiyim əlli çəklər vurmaq idi. Hobbisi yaranmışdı, əlli çəkli verəndə sevinirdi. Bir də rus pulları xoşlayırdı yığmaq. Rus pulları da xoşa gəlirdi niyəsə. Fərq yox idi nə qədər olur olsun. Kağız pullar, məsələn Azərbaycan şaqşaq pulları, manatlar olurdu. Hamısı onda şaqşaq idi. Köynə bir dənə manat görməzdi. Xoşlayırdı elə bir manat da yığsın. Birində mənə telefonum yox idi. Təzə gələn vaxtı. Kaşlokunu açdı, gördü hamısı bir manatlardı. 150 manat elib cep telefon almışdı mənə. Belə çoxdur, adam belə indi alma gəlmir, amma çoxdur. Maraqlı günlərimiz çox olub.